Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Kardeşler, bize böyle bir sual ünvanlayıp soruşurlar ki, bazı Müslümanlar bir iş görmeyi isteyende inşallah bunu eyleyerim diye söz verir. Sonra o işi görmürler. Vədinə xilaf çıxırlar. Bu haqda nə tövsiyə edə bilərsiniz? Əvvəla qeyd edək ki, söz verib bilərəkdən o sözü yerinə yetirməmək münafiqlik əlamətidir. Rasulullah sallallahu aleyhi ve sellem 4 xislət sadalayır hədisdə ki, bu xislətlərdən hansı biri kimdəsə olarsa, onda münafiqliyin əlaməti olar. O 4 xislətdən biri də söz verdikdə sözünü yerinə yetirməməkdir. O bir. İkincisi, Allahın adını ucuzlaşdırmaqdır. Bəlkə də niyyətində, qəlbində eləməmək fikri var o işi. Yalandan adamı yola vermək üçün, ümiddə etmək üçün inşallah deyir. Bu da günahdır. Allahın adından istifadə edir özünün doğru olduğunu göstərmək üçün. Üçüncüsü, əgər adam özünü belə öyrəşdirirsə ki, edəcəyi bir işi etməyib sonraya saxlasın, gecikdirsin, o zaman ola bilər ki, o işi görməkdən məhrum olsun. Diqqət edin, Kəb ibn Malik radiyallahu anh rəvayət etdiyi uzun hədisdə Rasulullah sallallahu aleyhi və səlləmin və sahabələrinin səfərə hazırlıq görüb Mədinədən çıxdıqlarını, həmin vaxt isə özünün hələ də hazırlıq görmədiyini, müsəlmanlarla birlikdə bu səfərə çıxa bilmədiyini xəbər verir. O, hər sabah hazırlıq görüb çıxaram, gedib müsəlmanlara yetişərəm deyir, lakin heç bir hazırlıq görmür. Bu minvalla heç bir hazırlıq görmədən günlər keçir və müsəlmanlara yetişmə ehtimalı da qalmır. İbn-i Hüseymin rahimahullah bu hədisi şərh edərkən deyir, bu dəlildir ki, əgər adam xeyirli bir işi vaxtında görməzsə, o işi görməkdən məhrum ola bilər. Demək, İnsan haqqı bildikdən sonra dərhal ona əməl etməzsə, fürsəti əldən buraxıb o xeyirdən məhrum ola bilər. Bu, Peyğəmbər sallallahu aleyhi və səlləmin əsl səbir müsibətin ilk anındakı səbirdir. Hədisində buyurulduğu kimidir. Yəni, adam ilk anda səbir etməsə, səbirin savabından məhrum ola bilər. Elə isə, qardaşlar, yaxşı işlər görməyə tələsin və bu işləri sonraya saxlamayın. Yoxsa günlər keçdikdən sonra o işi görməyə aciz qalacaq, tənbəllik sizi basacaq, şeytan və nəfsi istəkləriniz sizə qalib gələcək, beləliklə də o işi görməyi təxirə salacaqsınız. Baxın, Kəb ibn Malik, Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabəsi radiyallahu anhu hər gün hazırlıq görüb çıxaram deyə niyyət etdi, lakin günlər keçməsinə rəğmən döyüşə gedə bilmədi. Bu hədisdən çıxan nəticələrdən biri də budur ki, insan xeyirli işi təxirə salmamalı, səhlənkarlıq və ya tənbəllik etməməli, əksinə, öndə getməyə çalışmalıdır. Məsələn, məscidə gedən, lakin ön cərgədə durmayan, əksinə, arxa cərgələrə keçən kimsələr haqqında Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Bəzi adamlar ön cərgələrdə durmaqdan ta vaxta qədər geri qalacaqlar ki, axırda Allah onları geri salacaq. Təbii ki, burada söhbət kişilərdən gedir. Kişilər üçün ön cərgə daha xeyirlidir. Qadınlar üçün isə əksinə,
arxa cərgə daha xeyirlidir. Onların arxa cərgədə durması onların xeyrinədir. Demək, insan işlərini sonraya saxlamağa adət edərsə, Allah onu geri salar. Öndə gedənlərdən olmasına yardım etməz. Odur ki, Allah tərəfindən yaxşı işlər görməyə dair bir əmr gəldikdə, o işləri görməyə tələsin. Lakin biləsiniz, Allah hər kəsi xeyirli işlər görməkdə öndə gedənlərdən etmir. Bu yalnız o kəslərə nəsib olur ki, onlar Allahdan qorxur, onun ayələrinə iman gətirir, ona heç kəsi şərik qoşmur və özlərinə buyurulanları sonraya saxlamayıb, dərhal yerinə yetirirlər. Quranda onlar belə vəsf edilir. Həqiqətən, Rəbbinin qorxusundan əsim-əsim əsənlər, Rəbbinin ayələrinə iman gətirənlər, Rəbbinə şərik qoşmayanlar, Rəbbinə qayıdacaqlar deyə yerinə yetirməli olduqlarını qəlbləri qorxa-qorxa yerinə yetirənlər, məhz onlar yaxşı işlər görməyə tələsə və bu işlərdə öndə gedənlər. Biz də çalışaq, belələrindən olaq. İşlərimizi sonraya saxlamayaq. Bizdə yaxşı bir məsəl var. Deyərlər ki, əldən qalan 50 il qalar. Allahdan istəyimiz budur ki, bizi öndə gedənlərdən, ən xeyirli əməlləri yerinə yetirənlərdən etsin və bu əməllər sayəsində bizi Firdos cənnətinə daxil etsin. Subhanak Allahumma və bihamdik, əşhədu əllə iləhə illə ənd, əstəğfiruka və atubu iləyik.